Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım çox dadlı, ləzzətli, ağızda əriyən, yupyumşaq sütlü qız tortunun hazırlama qaydasını sizlərlə də bölüşmək istəyirəm. Budur. Kəsəndə içərsə bu cür gözəl olur. Çox ləzzətlidir xanımlar. Heç olmasa bir dəfə hazırlayın. Nəticəsini özünüz də görəcəksiniz. Tortu hazırlamaq üçün tortun biskvitlərini əvvəlcədən hazırlamışam. Tortun biskvitlərinin hazırlanma qaydası qramına qədər kanalımda var. Daxil olub oradan izləyə bilərsiniz. Biskvitin üzərinə krem çiz əlavə edirəm. Krem çizi maskarponi pendiri ilə hazırlamışam. Əgər istəyirsinizsə, kəsmişli kremlə də bu tortu hazırlaya bilərsiniz. İçərisinə konfeti əlavə edirəm. Çiyələkli konfetidir. Əgər çiyələk sevmirsinizsə, əlinizin altında hər hansı bir gilə meyvə varsa, onunla da konfeti hazırlayıb tortunuzun içərisinə çəkə bilərsiniz. Və yaxud da gilə meyvə sevmirsinizsə, gilə meyvəni çərəzlə də əvəz edə bilərsiniz və yaxud da heç bir şey əlavə etmədən klassik hazırlayıb nuş edə bilərsiniz. Hər üç halda çox ləzzətli bir tortdur. Tortu axşamdan yığmışam, səhərə qədər özünü tutub. İndi isə tortun üzərini açıb, qalan kremi tortun kənarlarına üzərinə çəkib və bir biskviti un talına blenderdən gətirmişəm. Onunla tortun üzərini bəzəyirəm. Ev üçün hazırladığıma görə belə bir asan üsul seçdim ki, sizlərə də izah edim. Təkcə krem çəkib üzərinə gilə meyvə də yığa bilərsiniz. Belə qərar aldım ki, ən asan yolu sizlərə izah edim. Sonra isə üzərinə çiyələk əlavə edirəm. Dediyim kimi çiyələyi də başqa bir gilə meyvə ilə əvəz edə bilərsiniz. Çiyələklər böyük olduğu üçün ikiyə bölürəm. Xırda çiyələk olanda daha gözəl görsənir. Çiyələkləri düzdükdən sonra çiyələyin kənarlarına qarağat əlavə edirəm. Nəticə göz qabağındadır. Gördüyünüz kimi çox gözəl görüntüsü də var. Qarağatı əlavə etdikdən sonra nanə də əlavə edirəm. Daha gözəl, daha möhtəşəm görsənsin deyənə.
Belə bir möhtəşəm tort alındı. Biraz fantaziyanızı işlətsəniz daha gözəl bəzəyə bilərsiniz. Ev şəraitində əlinizin altında nə varsa onunla da tortlarınızı bəzəyə bilərsiniz. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Göz haqqınızı halal edin. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar. Helalik.